Prosesə necə start verilib, ətraflı Elnur Niftəliyev məlumat verəcək. Elnur, eşidirik səni. Sabahınız xeyir olsun Aynur. Bəli. Bugün saat 8-dən etibarən ölkəmizdə prezident seçkisinə start verilib. Vətəndaşlar məntəqələrə üz tutur, öz seçki hüquqlarından istifadə edərək istədikləri namizədə səs verirlər. Biz isə hazırda seçkinin gedişini 16 saylı Yasamal 2-ci seçki dairəsinin 2 saylı məntəqəsində izləyəcəyik. Məntəqədə ümumilikdə 1497 seçici qeydiyyatdan keçib. Ətraflı məlumatları isə bizə Məntəqə Seçki Komissiyasının sədri Vəfa Nəbiyeva ötürəcək. Vəfa xanım, hər vaxtınız xeyir olsun. Buyurun, zəhmət olmasa məntəqədə seçki prosesi ilə bağlı məlumat verərdiniz. Bəli, bildiyimiz kimi bugün 11 aprel 2018-ci il prezident seçkiləridir. Hal-hazırda seçkilərə start verildi, himnimiz çalındı və səhər 8-ə qalmış bizim qeydiyyatdan çıxma vəsiqəmiz hansı ki bizə verilibdi, 3 gün qalmış, onun müddəti bitdi. 37 ədəd qeydiyyatdan çıxma vəsiqəsi verilmişdi, onun 13 nəfərini biz verdik vətəndaşlara, yerdə qalanı ləğv etdik, qutularımız kilitləndi. Sonra seçkinin gedişatında indi inşallah məlumat verərik, hər şey yaxşı olar. Daşınan seçki qutuları necə, var mı? Xeyr, daşınan seçki qutuları əslində ərzə ilə müraciət olunmalıdır. O da yenə 3 gün qalmışa qədər. Yəni, ərzə verilir, biz ona nəzərə akt hazırlayırıq, həmin yerlərə gedirik. Hal-hazırda heç bir ərzə ilə müraciət etməyiblər. Və Mərkəzi Seçki Komissiyasının məlumatında da belə bir informasiya var idi ki, bu il ilk dəfə səs verən vətəndaşlarımız da var. Sizin məntəqə üzrə necə? 18 yaşı yeni tamam olmuş və seçki hüququndan ilk dəfə istifadə edəcək vətəndaşlarımız var mı? Bəli, hər il olduğu kimi ilk dəfə səs verəcək vətəndaşlarımız var. Bu ildə 17 nəfər 18 yaşı tamam olmuş ilk verəcək vətəndaşlarımız var. Hər müşəki kimi ədəd, ənənə uyğun olaraq biz onları kiçik bir hədiyə ilə də sevindiririk ki, seçkilərə gəlməkdən onlar özlərinə qürur bilirlər. Vəfa xanım, təşəkkür edirəm. Seçki məntəqələrində eyni zamanda web kameralar vasitəsilə də vətəndaşlar seçki prosesini izləyə bilərlər. Təbii ki, ən əsası biz sizə bütün məlumatları çatdıracağıq. Lider televiziyasının çəkiliş heyəti müxtəlif məkanlarda, müxtəlif seçki məntəqələrindən ən son məlumatları sizə çatdıracaq. Hələlik bu qədər, Aynur. Əməkdaşımız Elnur Niftəliyevə təşəkkürümüzü bildiririk.